Salam əziz izləyicilər, kanalıma xoş gəldiniz. Bugün sizlərlə duyğanın hazırlanmasını bölüşəcəm. Bunun üçün bizə lazımdır 3 litr qatıq götmüşəm, undu 2 xorək qaşığı, yarım stəkən yumru düyüdü, 1 ədəd yumurta, göyərtilərdən mövsümündə spanaq da edə bilərsiniz. Bu, mən ağ çuğundurdan istifadə etmişəm. Şüyüd, yalnız şüyüddür, bir də ki, nanədir. İki növbədə mən düyünü qazana töküm, qoyuram pişməyə. Düyünü qoyuram ocağa pişməyə. Düyü pişənə qədər qatığımızı yaxşıca qarışdırırıq. Tam açılmalıdır qatıq. İçərisinə 2 xorək qaşığı un əlavə etdim. 1 ədəd yumurta. Mən yaxşıca qarışdırırıq. Bir xeyli qarışdırdıqdan sonra qoyduq ocağımızın üstünə və qoyduq ocağımıza dayanmadan qarışdırırıq. Görürsünüz, artıq buğlanır. Bilmirəm, görsənirmi kameradan. Buğlanır. Buğlananda artıq göyərtisini tökmək lazımdır. Qaynamağa qoymuruq. Göyərtimlərimizin miqdarını demədim. Yadımdan çıxdı, üzürlü sayın. 2 dəstə, biz pazı başı da deyirik bunun adına, bir əki də deyən var, çuğundur da deyən var. 2 dəstə şüyüddür, yarım dəstə də nanədir. İlk öncə pazı başımızı tökürük. Yenə ara vermişsən qarışdırmağa. Şüyüdümüzü əlavə edirik. Saralana dək ocaqda duracaq. Nanəmizi götürənə yaxın tökəcəm. İndi hələ tezdir. Xırda doğramaq lazımdır. Yaxşı görünüşdə olsun deyə. Göyərtimizi yaxşı yumaq lazımdır ki, yaşıl suyu qalmasın. Tam suyu ağırana dək yumalıyıq. Göyərtimiz saralır, artıq rəngini dəyişir. Nanəni tökürük. Baxın, artıq saralır. Düyümüz də bişib hazırdır. Bunu ocaqdan götürdükdən sonra bir saat zat keçsin. Düyünü əlavə edəcəm. Ocağımızın altını söndürürəm. Artıq bəs elədi. Və yenə də qarışdırırıq, dayanmırıq. Çürüyə bilər. Baxın, görün necə sağalladır. Başqa qaba boşaltdım. Demək olar ki, biraz soğudu və düyümüzü əlavə edirik. Suyunu elə tökmüşdük gün. Az qalıb suyu. Düyğamız hazırdır. Kim də istəyir süfrəyə verəndə, mən qazanda olanda tökmürəm duzu. Süfrəyə verəndə tökürəm duzunu, istiotunu. Onlar ağız dadına görədir. Bəyəndinizsə kanalımıza abunə olub, bəyən düyməsini basmağı unutmayın. Hər kəsə təşəkkürümü bildirirəm dəstək olduğu üçün.